Behtaç'ın sonunda geçsin. Oğlan uşağı 25-27 yaşında evlenmeli. 30 yaşında adam ağırlanır. Yani beyin, bak somatika yalnız 4 yaşında ağırlanır. Yani somatika ezerler, ne hareket etsem uşak edebilir. Ama beyinde 50 milyar nöron var. Onun üzerinin miyelinleşmesi için, yani onun ahırlanması için en azı 30 yaş, 30 yıl lazımdı. 30 ilde 30 yaşında insan ağıllıdır, ağıllıdır, ağıllıdırsa bırak geçsin. O nece derler, atı diğer alanda 1 yaşında besle, 2 yaşında sesle, 3 yaşında at oldu olmadı, olmadı sat. O da biledi. 30 yaşında tam ağıllanır insan. Ağıllı insana 30 yaşında ağıllanır. Kamillik necə? Yaxud belə deyək. Onun neçə yaşı, onun yaş limiti nə qədərdir? Və nəyə görə bizdə məsəl üçün bəzi ziyalılarımızda bu heç vaxt baş vermir? Yəni yalnız öz övladlarının atası olmaq, yəni nəyə görə bu millətə atalıq etmək hissi heç də hamısında həmişə baş vermir? Bu nə ilə bağlıdır? Ben o suala cevap verdim. 3 yaşında at oldu oldu olmadı sat. Yani onlar birisi çok çetin şeydi bu. İnsan tefekkürü bizde mesela için insanların terbiyesiyle meşgul olmak, et kaynağın meşgul olmak ve verilişler verilmeli. Türkiye'de ben bir verilişe bakırdım, o vaktler verirdiler. İnsan gelip salamı nice vermeli. Oturup yanında bir adam ona nice davranmalıdır, nice oturmalıdır. Hamsını verirdiler insanlara, öğretirdiler. Doğrudan da edebiyat müellimiydi, danışık kaydaları öğretirdiler. Bizim televizyonda şırlak atmak öğretirdiler. Orada oynamak, ne bileyim ne, öyle şey. Onun nevezine insanlara yüksek meneviyat, yüksek terbiye, sözle yok, numune olası şeyler. Ben adı bir şey söyleyeyim de Pakistan Azerbaycan'ın niye çok istiyor? Çünkü Pakistan'da hastalık baş alıp gidip yolcu hastalar. Bu Zeynalabdin Tağıyev bilir ki bu Müslümandı. Buradan öz pulundan onlara vaksin alıp o vaksini de gönderipler onlara, onlar ölmüşler, yaşayıplar, kalıplar. Ve onlar da ağıllı olarak orta mektep dersliğine salıflar ki Azerbaycanlı Zeynalabdin Tagiyev bize pulsuz vaksin gönderdi ve bizim milletin ölümünün karşısını aldı. Ve orta mektebin dersliğinde var. Bütün geç Pakistan'ın hamsı orta mektebi kurtarır da uşaklar. Hamsı Zeynalabdin Tagiyev'i tanıyır. Ama gel bizim özümüzden sonra Zeynalabdin Tagiyev kimdi çok tanımır. Bak, belə nümunələr çəkmək lazımdır ki, nə təhər olma. O pulu, pul ola bilər, pulu hamı qazana bilər. Ama o pulu necə istifadə eləmək, xalqına necə çatdırmaq, heç kəs buradan ora pul apara bilmir o dünyaya, heç nə. Bilirsiniz, mən qərb aləmimdə rast gəldiyim, üzləşdiyim təcrübələrdən biri də ondan ibarətdir ki, xeyriyyəçilik dövlət tərəfindən də həvəsləndirilir. Yəni, məsələn, əgər sən xeyriyyəyə pul ayırırsansa, bu puldan, vergidən azad edilirsən, yəni o hissəsi üçün. Yəni, faktiki olaraq adamlara bir seçim verilir ki, bunu sən onsuz da bu artıq qalan pulunu dövlətin xəzinəsinə qaytaracaqsansa, ondansa xeyriyyəyə qaytar, eyni zamanda xeyriyyəyə ver, eyni zamanda da bir savab qazan. Yəni sizcə bu xeyriyyəçiliyin həvəsləndirilməsi üçün nə edilməlidir bizdə? Yəni biz görürük ki, bizə xaricdəki milyonçular gedir öz pulundan deyək ki, xəstəliklərin araşdırılmasına pul sərf eləyir. Bizimkilər isə Bəli. milyonçu olan kimi, nə bilim, hansısa bahalı ulduzları gətirir, öz dizi üstə oturdur, onun oynamasını seyr eləyir. Yəni Bizim milyonerler hanım. Var olan da bizde adettir. Ya adam öldürtürür, düşmanını öldürtürür. Bir. Var adam ikinci bir arvaz saklayır. Belki ikisini mi, üçünü mü? Belki hem de beşini mi? Üçüncüsü de biraz ondan laf ağıllısı ise malikene titirir gelen nesle kalması için diye.
Ama halbuki bir adama bir stol lazımdı, bir kravat lazımdı. Yani 5-10 kvadrat metre besleyici adam yaşaması için. Hiç ona da yetmir. Bilirsin, insan, ben açık diyeyim, sağlam adama xeyriyyəçilik eləmək de düz değil. Adamları tembelliğe aparır o. İnsanın özü daima çalışkan olmalı, irəli atmalı, nəsə eləməlidir insan. Bir yerində oturup durmamalıdır. İndi biri var, məsəl üçün, filan xəstəliyi araşdırmaq üçün pul ayır. Ya gedək, inanırsın, bu dəqiqə gedək, mənim üçün elə qovumum var, elə dostum var, gedək. Restoranda 1000 manatlık qonaq verər, ama mən 1 manat bir Abbaslıq adamam. Bir lüləkəvar yiyirəm uzaq, ondan mesela. Ama desen ki 1000 manat ver, mən doşan alacağım veya eksperiment koyacağım, yani it alacağım ya bir şey eləmək istəyirəm, ona vermez onu. Bilirsən, insanlarda o aşılanmıyor bizde, onu daima eləmək lazımdır. Daima bunu televizorda bu şeyler aşılanmalıdır insanlara. Ne tari xeyriyyatçı olmak lazımdır. Adamlar kime xeyriyyatçı olabilirsen, pis işlere xeyriyyatçı olabilirsen, o pis şeydi. Bir xəstəni, bu insanlar çoxu da xəstələri gətirib çıxardılar. Mən onun da lehinəyim vallahi. O bizim xalq üçün örnəkdir. Gətirib çıxardır oraya, pul yığırlar, pakazuxa için flankəs bu qədər pul aldı, bu qədər verdi. Ayıbdır, prosto o da dilənçilik hesab edirəm çox da bunu. Belə də olmaz. O xeyriyyəçi elə eləməlidir ki, heç kəs bilməməlidir onu. Mən bunu verdim, geçsin, müalicə olsun və salam. Ya televizyon getirirler, bu kadar pul verdi falan yere, ne bileyim, 5 adama 1 kilo et payladı, bunlar hep şeydi bunlar. Ben bunu dilenciliği hesap ediyorum. Yani ki yaxşılıq et, at onu denize, Ama xalq ben bilməsi de xalq bilər. halk Mənim bir ismi volontyorluq barədə sizdən soruşmaq istəyirəm. Yəni cəmiyyət üçün könüllü iş barədə. Məsələn, xaricdə belə təşkilatlar var ki, cavanlar ümumiyyətlə pulsuz gedib işləyirlər və heç bir maaş da almırlar. Amma daha sonra hansısa karyeraların növbəti illərində bu onlara dividend gətirir. Yəni qazanc gətirir. Yəni bu adamın tərcümeyi halı üçün, bioqrafiyası üçün də müsbət bir haldır ki, o ömrün cavan erkən illərində bu cür cəmiyyət üçün pulsuz nəsə işlər görməyə çalışıb da. Siz görürsünüz mü bugünkü Azərbaycanda bu könüllülüyü, bu voluntarizm, yani bu könüllü hansısa pulsuz cəmiyyətin xeyrinə iş görmək həvəsini? Bilirsiniz, eğer qabağa duran olsa gençlerimizden veyahut da ki bir aksakal niye görmüyor? Bizim gençlerimiz, yağlı gençlerimiz çoktur ama onlar çok işi bilmirlər veyahut bazı şeyleri nece elemek lazım onu bilmirler. Onu üretmek lazımdı ve onlar bizde de öyle gençlerimiz var. Çok güzel gençlerimiz var. Ben tanıyorum, ben ders diyorum Tilbi Üniversitesi'nde. Öyle gençlerimiz var. Biz senete ne ter savadlı talebelerimiz var. İnanırsınız. Böyle çok haddinden artık savadlı talebelerimiz var. Sadece internet var falan. Her şey var. Evveler Rusya koymurdu. Bize Rus'un kitabı olmalıydı burada. Şimdi bu saat Fransa'nın bıraktığı kitap. İngiltere'nin bıraktığı kitap. Hamısı stolumuzun üstünde de hamısı. Bilirsen bütün devletlerin bıraktığı kitaplar internetten hamısı okuyorlar, bilirler, başa düşürler. Çok şükürler olsun. Bizde savadlı gençlik de var. O demek diyor ki hamısı gençliği bilmiyor. Ama o imkan verilir mi o gence? Harda geçsin işlesin? Yalanla geçsin, torpak kalsın? Yok. Böyle bir faydalı şey eleme lazım ki gençleri bir başta toplasın, orada pulsuz gelip işleyenler, ben inanıyorum işleyenler. Gənclərdən gördüyünüz təcrübə nədən ibarətdir? Yəni siz bayaq dediniz ki, hamı elə puldan danışır, pul aldım, pulla diplom aldım uşaqlarıma. Bu gənclərimizin gördükləri nədən ibarətdir? Yəni çalışqan mı olmaq, zəhmətə mi qatlanmaq, yoxsa ki asan çıxış yolunu tapmaq, tibb universitetində əhval-ruhiyyə nədən ibarətdir? Vallahi tıp universitetinde ben size açık söyleyeyim.
Tibb Universitetində əhval-ruhiyyət çox yüksəkdir. Nəyə görə? Böyük reforma gedir Psat Tibb Universitetində. İndi Bolonya sistemidir. Müəllim burada heç bir rolu yoxdur. Müəllim dərsini keçməlidir, mükəmməl öyrətməlidir. Kompüterə imtahan verirlər tələbələr və ondan başqa da indi müəllim 5 ildən bir seçilir. O seçilən müəllimlər indi tələbə bal verir o müəllimə. Yəni tələbə qiymət verir ki, bu müəllim yaxşı müəllimdir yoxsa pis müəllimdir. Çox güman ki, gələcəkdə 3 dənə lektor var məsələn, leksiya deyən adam. Onlar hərəsi ayrı-ayrı leksiya deyəcək, tələbələr girəcək içinə də ayrı-ayrı və onlar ona bal verəcək, hansı qalsa ona saxlayacaqlar, o birərini atacaqlar bari, sən layiq deyilsən bura. Belə də olmalıdır, rəqabət olmalıdır, inkişaf olmalıdır, onda inkişaf olacaqdır. Amma özlərində çox çalışacaq və çox öyrətməyə çalışacaq. İndi yuxarı kurs tələbələri müəllimi haqqında rəy yazır. Bizdə təzə başlayır, çox gözəl və mən bunu tədbirlər layiq hesab edirəm. Tibb Universitetində o çox gözəldir. Gözəl, hər şey. Kitab yazmışsan, kitabın balı var. Tədris vəsaiti yazmışsan və yaxud da ki, məqalə yazmışsan, onun balı var. Nə bilim, o qədər bal toplayırsan, nə qədər yüksək bal toplasan, səni müəllim saxlayırlar. Yoxsa yox. Siz mənə biraz əvvəl iki müəlliminiz barədə danışdınız və sizin taleyinizdə oynadıqları mühüm rol barədə. Əgər siz o zaman həmin o müəlliminiz barədə öz rəyinizi yaza bilsəydiniz, nə yazardınız? Onlara, elə onda da mən bilirsiniz, açıq deyirəm. Bizdə bir tarih müəllim var, çox gözəl bir insandır. Tərbiyəli, qabiliyyətli, mənim də dostumdur. Bunu demişdim ki, müəllimə görə mən bu, bax, o müəllim məni rəşdirir. Deyir burada bu müəllim var, o bir müəllimə soruş, sən biləsə sən bilirərdim, deyir yox. Yəni, deyir ki, adamın canında da olmalıdır ona. Stremlin olmalı, çalışkanlık olmalı ona ki o yolda gidemesin. Yoksa mümkün değil. Mənim nənəmin bir sözü vardı, Rəşid müəllim deyərdi, yaxşı övlad neyinir ata malını, pis övlad neyinir ata malını. Nədən ibarət olmalıdır ata malı? Hamımız bir gün ata yaxud ana oluruq. Nə qoymalıyıq, nə saxlamalıyıq övladımız üçün? Evladımız üçün savad saxlamalıyıq. Evladımıza çoxlu, yüksək səviyyəli savad verməliyik. Ən birinci budur. Evladın savadlı olsa, Allaha, vicdanım haqqı deyirəm, o insan öz xalqına xidmət edəcək, yaxşı pul qazanacaq, yaxşı işləyəcək, yaxşı insan olacaq. Beyin işləyən adam pis adam ola bilməz ömründə. Bəs mülk, bəs maşınlar, bəs evlər, bəs... bəs pul, bəs qızlar. Bankda hesablar, bəs offshore-lar, bəs qayıqlar. Biz özür istəyirəm. Bağ dəfə... evləri. Yox, mənim heç, bilirsən, məndən sonra maşın var mı deyirəm, heç bir hesab edim də yoxdur. Nə bağım var, bir günləri bu televizorda veriliş verirlər. Veriliş nədən də Rusiyanın kanalıdır, yazır ki, Konradi gəlib hansısa şəhəri alıb, bütün soldatlar da buraya dolub, Almanya'da Konradi. Deməli, kadınlara deyir ki, ne kıymetli şeyiniz varsa çıkın. Bizim kadınlarla işimiz yoktur. Kişileri, askerleri biz gülleleceğiz. Mühasire alır şehri. Kadınlar da öz erlerini dalına şerlif de şehirden çıkırlar. Altta yazır Bank İmperial. Ben yoldaşıma dedim ki eğer bizden deseler ki buraya bak sen ne ararsan deyirəm, bilirsən, sən nə qarəsən, əgər mühasirə eləsələr, bizi alsalar, deyəcəksən, bu 5 mərtəbə azdır, birdən diri qalar rəşdi. 9-cu mərtəbə salıb, oradan sınarsan, mürtəd oğlu mürtəd, ma qızıl almadın, brilliant almadın, qırılmadın ki, mərtəbə.
Amma bilirsiniz, bizim Azərbaycanda bizdə əvvəllər də olub. Yəni biz oxuyuruq ki, hətta 20-ci illərdə keçən əsrdə, hətta bizim çox ziyalılarımız, məsələn, Zərdabi, Həsən bəy Zərdabi öz quzuna ərəb verərkən, bəli, olub bu və öz gəlin üçün pul almaq. Və bu gün də biz baxanda bir çox müsəlman ölkələrində görürük. Keçmiş Sovet respublikalarında, məsəl üçün Tacikistanda, Türkmenistanda, Özbəkistanda, yəni bu hardasa bir təhlükəsizlik mənbəyidir də ki, əgər əvvəlcədən pulunu ödə və mən bilim ki, sənin pulunu onu saxlamağa imkanın var. Çoxmu şey dəyişib bu baxımdan? Mən sizə xeyri dəyişim, amma mən sizə bir şey söyləyim də. İnsan özü çalışıb hər şeyi yaratmalıdır. Hamı özü çalışıb yaratmalıdır. Əgər ona kənardan gəlirsə, o daha tənbəlləşəcək, işləməyəcək adam. İnsan özü, bilirsən, başlıq pulu deyirdilər o vaxtı. Bunlar bilməli şeylərdir. Bilirsən, bircə şey deyim, hər bir insan bəşər olmalıdır. Mən bir mollaya sual verdim ki, siz nə dersiniz? Çexlə Azərbaycanın Allahı birdir mi yoxsa ayrıdır? Deyir, birdir. Və deyirsən, yalnız müsəlmanlardan da gedəcək cənnətə. Çexlərdən rusların hamısı ki, deməli, onların hamısı cəhənnəmə gedəcək. Bilirsən, insan bəşər olmalıdır. Bəşəri insan, yeryüzünün əşrəfi insandır. Gərək İnsanlar insanın qədrini bilsin, insan insanı sevsin. İnsan zəhmət deməkdir, zəhmət çəkilməlidir. Tənbəl olub yatmaqdan heç nə çıxmayacaq. Qalan yalnız o yaradcılıqdır. Nə yazmışsan, nə pozmuşsan, nə işləmişsən, ziyalısan, nə inəmişsən, nə tələbə yetişdirmişsən, bunlar qalır hamısı. Vallahi o yoxsa, nə bilim mən, başlıq pul almaq qızdan, bunlar gülməli şeydir. Mən bunları cılız şeyləri hesab edirəm, mən belə şeyləri. Və ayıb hesab edirəm. Əgər mənim atam, mənim pulum varsa, mənim bir qızım məsəl ki, evi yoxdur, həqiqət də yoxdur. Mənim pulum olsa, mən qızıma ev alaram. Nədir, pulum olsa, öz qızıma niyə almıram ki, qızımdır də. Olsa alaram. Aynı yoxdur, özləri zəhmət çəksin, çalışsınlar. Mən necə çalışır vəziyyətlə ev düzəltmişəm sizə, onlar da onu kimi. Çalışmalıdırlar. Siz deyirsiniz, belə çalışqan adam başqa deyil. Mənim bir qızım var, çox çalışqandı. Bir qızım var, həm əri rus sektorunu qutarır, həm özü rus sektorunu qutarır. Uşağı rusca iki söz bilmir. Buna necə baxırsınız siz? Amma mənim bir qızım Azərbaycan sektorunu qutarır, əri də Azərbaycan sektorunu. 10 oğlu rusca da bilir, ingiliscə də bilir, Azərbaycan dilində də hamısından 5 alır. Yəni, ata-ana da bir, valideyn də bir müəllim kimi iştirak eləməlidir bu təsirdə. Üstə qışqırmaqla uşaq oxumur, döyməklə oxumur, çalışmır. İnsanı gərək tam öyrədəsən, bax, bu budur, bu budur, ondan sonra insanlar çalışqan olur. Rəşməm, necə olub ki, bir qızınızı Azərbaycan sektoruna qoymuşsunuz, digər qızınızı Rus sektoruna qoymuşsunuz? Aa, bax, onu sorun. Yox, ki, məni qoy, getmədi Rus sektoruna. Getmədi. Mən çox əziyyət çəkirdim rusca danışmağa, bilirsin nətəri. Rayondan gəlmişdi kənddən, elə oldu ki, çox çalışdım, rus sektoruna mühazirə zad demək dedim də, özlərimdə çalışdım, elədim, çəyillərlə çalışdım, mən bunu elədim. Rusca dərs deməyə başladım. Amma bir gün o Azərbaycan sektorunda oxuyan qızım, papa, bizim kitab, sənin kitabın hamısı rusçadır, bu nədir? Əlimdə bir kitab var idi, İngiltərədə çap olunmuşdu, ruslar tərcümə eləmiş, çox maraqlı bir kitab idi, elmi kitab idi ha. Beynin kompüterinin içində hamısının rəhni göstərirlər. Bax, dedim, a qızım, Azərbaycana bu kitab heç vaxtı tərcümə olunmayacaq idi. Mən bircə Azərbaycan dilini bilsəm, rus dilini bilməsəm, İnanırsan, həmən qızım 9-cu sinifdə Qaydarın 3 cildli kitabını bir yaya tərcüm elədi. Çalışdı, öyrəndi, gördü ki, rus dili vacib lazımdır. İndi ingilis dili öyrənib, gedir, çıxışlar eləyir. Bilirsən, öz üzərində çalışmaq lazımdır. Hamı gecən gündə çalışmaq lazımdır, millətlə əl aparasan. Bizdə cəmiyyətdə heç də belə deyək bir mənalı
qarşılanmır bu məsələ, amma Sovet keçmiş Sovet ölkələri respublikalar arasında biz çox az respublikalardanıq ki, SSR-nin dağılmasından sonra rus dilli məktəblərin sayı nəinki azalmadı, əksinə artmaq üzrədir. 340-dan evet. çox bizdə rus dilində məktəb var və hələ də artır onların sayı rus dilli təhsilin. Amma məsələn digər keçmiş Sovet Respublikalarında, Litvada, Baltik Respublikalarında, Latviyada, Estoniyada ümumiyyətlə rus dili məktəblər tədricən bağlanmaqdadır tamamilə. Məsələn Latviyada əhalinin 1/4 hissəsi etnik ruslardan ibarətdir, amma 2021-ci ilə qədər onlar tamamilə yəni ayrı-ayrı kursları saxlamaq çıxmaq şərti ilə bu tədris tamamilə doğma dilə keçəcək. Bizdə rus dili təhsilinin qalmasına münasibətiniz necədir? Doğrudan mı biz 27 il sonra da yenə rus dilində təhsil verməliyik uşaqlarımıza? Valla mən sizə bir şey deyim. Bu aprel döyüşlərində saat dəyəcəm o zalda. Birdən-birə qəflətən tip universitetində iclas oldu. Mənə söz verdilər qəflətən. Dedim zamanı gəlib. Bizim prezidentimiz gedib Putinin qabağında məsələ qaldırmalıdır. 1818-ci ildə mənim İrəvanımı Yerəvan elədin. Zəngəzurumu əlimdən aldın. Ya o Maxaçqaladan bəri o birinin adı nədir? Dərbənd. Qapı Dərbəndə qədər bizim idi. Əlimizdən aldınız, özünüz aldınız. Yarısını İrana verdiniz, Turana verdiniz, bizim sərhədimizi. İndi özün də indi Qarabağı da alıb Erməniyə verirsən. Özün də deyirsən gəl yanımda dur. Gəl mənlə dost ol. Mən dedim ki, bu deyilməlidir. Dost ol, olaq dost. Amma mənim Qarabağımı sadə özümə qaytardı. Bilirsən, elə şey ola bilməz axı. Nətər dost? Mən sənə dost kim baxım, düşmən kim baxım? Mən sənin yanında nətər ola bilərəm? Sən mənim, bax bu, bunlar orada deyilməlidir. Allah rəhmət eləsin. Elçi bəy gələndə dedi ki, Afrikaya getdi İngilislər. Getdi, ağaçdan düşürdü. Yəni o qaralar meymun idi. Yəni meymun kimi heç nədən başları çıxmırdı. Ağaçdan düşürdü yerə, onlara məktəb açdı, oxutdurdu. Deyir abi, vaxtı gəlib bunları demək lazımdır. Elə sən böyük dövlətsən, sən əzif dağılacaqsan, qırılacaq da qırılacaq da. Ağlı siyasət yeritmək lazımdır. Yəni, ağlı siyasət nədən ibarətdir? Yəni, dediyim kimi, məsəl üçün, Baltik ölkələrində azalır və tamamilə bağladılır. Bizdə bilir, hə, gələk ona, Rusiyalar. Valla, Rus qayazı üçün eləyənlər əksəriyyəti ilə bizim yüksək Çinli adamlardır. Kasıb küsü ve Rus dilində uşaq göndərim. Mən açıq deyim, iki uşağım mənim Rus sektoruna qoydum, özüm əziyyət çəkdiyim üçün. Amma çox qəribədir. Rus sektoruna qoyduğum indi Azərbaycanca rus dilinə yaxşı bilir. O Azərbaycan dilinə qoyduğum qızım. Onların rusca onlardan da yaxşı bilir. Çox qəribə şeydir. Çalışmaqdan asılı adamsın. Amma mən sənə deyim ki, valla nə bilim mən, dili bilmək pis deyil. İngilis dilində bilmək lazımdır, rus dilində, laf, yer gəlsə valla o Çin dilini bilmək lazımdır. Hər dili bilmək lazımdır. Amma laf Çin məktəbi də açmaq olar burada. Amma tam ruslaşdırmaq bu qədər şey eləmək olmaz. Azərbaycan məktəblərinə üstünlük vermək lazımdır. Azərbaycanın tarixi bir günə qədər yazılmıyor. Yeri gəlmişkən deyim ki, mən bu yayda bəlkə 15-16 günümü kino çəkməklə məşğul olmuşuq biz. Bizim rayonda bir qaçaq məcid olub. Qaçaq deyəndə biz quldur, yol kəsən, baş kəsən, oğru nəzərdə duruq. KQB-nin arxivindən çıxır ki, nədir bu? Sən demə KQB-nin arxivindən çıxır ki, bu adam Qori seminariyasını qutarıb. Öz Azərbaycan dilindən başqa 5 dil bilir. Bu, öz dövlətinin, süveren dövlətini qorumaq üçün qalıb. 1920-ci ildə Sovet dövləti qurulub Azərbaycanda, amma Gədəbəydə 1930-cu ilə qədər dəqiq qurulmuyor. Fraykomu da olub, icrakomu da olub, amma yerli ahali
bu məcid deyilən kişiyə nə əlaqəsi var? Bunlara hə hə deyib, Sovet dövləti qurula bilməyib Gədəbəydə. Yəni bunlar Rusa vermək istəməyiblər öz vətənlərini, öz torpağını. İşğal eləmək qov, nə olsun başçıları verib. Yəni belə qeyrətli adamlar olur. Hətta onlara Mircəfər Bağırov özü gedib, Böyük Qaramatda Seyid Qübləli ağa var, onun evində sən də seyidsən, mən də seyidəm, xahiş edirəm, məcidə deyinə ki, gəlsin, iş verim ona, savadlı adamdır, belədir, deyib mən Rusa qulluq eləmirəm, Sovet dövlətinə qulluq eləmirəm. Deyir, hə, öləcəksən axı, bəli. Rəşid müəllim, adamlar yazırlar ki, işə qəbul olunmaq üçün onlardan rus dilini bilmək, ingilis dilini bilməyi tələb edirlər. Rus dilini bilmirsənsə, iş tapa bilmirsən. Doğrudanmı öz vətənində dövlət dili Azərbaycan dili olduğu halda? Yəni, bu diskriminasiya deyilmi ki, sən xarici dili bilmirsənsə, işə qəbul olunmursan? Yox, yox, o diskriminasiyadır. Bax, mən neçə dəfə demişəm. Bəzi, bizdə çoxlu, nə bilim mən, nələr var, burada insanlar var, bura gəliblər başqa ölkələrdən pul qazanmaq üçün. Burada deyir, mən 18-24 yaşına qədər qəşək, uca boylu qız tələbi, bizə söhüşdür. Belə şeylər ola bilməz. Necə yəni? Azərbaycan dilidir. Bizim vətənimizin dövlət dili Azərbaycan dilidir. Azərbaycan, əslində heç Azərbaycan dili adlı şey yoxdur. Azərbaycan indi qəbul olunub belə. Olmamalıdır. Olmamalıdır. Filan dili bilməyəsən, filan dili bilməyəsən. Amma baş şirkətlər var. O şirkətlər deyir, mənə rusca bilməlisən. Azərbaycanca, nə bilim mən, ingiliscə bilməsi. Onlar ona görə iş yerini ora. Amma bizim öz dövlət quruluşumuzda Azərbaycan dilində olmalıdır. Elə olmalıdır. Zəhmət çəksin. O şirkətlər də Azərbaycan dili öyrənsin. Mənim vətənimdən pul qazanırlar, aparırlarsa mənim dilimi öyrənib geçsin də. Siz iki qız atasısınız. Bəli, bir oğul. İki qız, bir oğul. Qız yükü, duz yükü deyirdilər. Belədir mi? Valla, mən kasıb adamım. Mən adicə dastinətəm, maaşla yaşayan adamım. Çox mənim qızlarım da çox gözəldir. Ağıllıdırlar. Kürəkənlərim də çox ağıllıdırlar. Amma maaşları zada azdır məsələ, demin, onlar da bitər dolanırıq da hamımız birləşib bir yerdə. Qız, elə qız yaxşıdır, mən onu evimdən çıxanda demişəm ki, qızım, özə qızları da mən vermişəm, heç kəs yox, mənim yoldaşım qarışa bilməz, oğlumu da özüm evləndirmişəm. Amma bacısı tapıb qızı, get, bax, bir ildə alınan gedib, ondan sonra evlənib. Evləniblər var. Savadlı bir gəlinim var. Türkiyədə işləyir, həkim işləyir. Təsəvvürlə ya. Türkiyədə həkim işləməkdir. Bakı Dövlət Tibb Üniversitetini qutaran. Tibb Üniversitetini qutaran adam ki, orada özü çalışdı, getdi, imtihan verdi. Çox qabiliyyətli gəlin var. Qızımın biri də çox savadlıdır. Həddindən artıq oftalmoloqdur, göz həkimidir. Oğlum da Rusiyada qutardı, Rus sektorunu qutarmışdı. Getdi orada, yurfaka girdi, hə, yurfaka girməyə ol, biz bilirsən, sənətkar olmalısın, bir sənət yəsi olunan, heç kəsdən asılı olmayacaqsın, həkimzada olsan, geyib bir yerdə işləyərsən, para çürə yəsi. Getdi, oldu, gəldi, dedi ki, mən adam tuta bilmərəm, heç kəs nə məhkəm olmaram, nə də imkan da yox idi, onsuz da, onu kim idi qoyan, ya hakim ya filan. Axırı, indi bu saat Türkiyədə, deməli, Rus dilindən Azərbaycan dilinə tərcümə, Rus dilindən Türk dilinə tərcümə işləyir. Üç şirkətdə işləyir. Şirkət özü gəlir, maşın göndərir. Gözdə biraz yaxşı görmür oğlumu. Çox savadlı bir oğlum var həm də. Doğrudan da savadlıdır, ağlıdır. Təmkinlidir. Mənim nəvəm də 5-ci sinifdə oxuyur. Orada məktəbdə birinci yerə çıxır. Türkiyədə.
Rəşid müəllim, yəni suala qayıtsam, o qız yükü, duz yükü deyirdilər əvvəllər. Məsəl üçün Çində bu günü bu gündə qız uşaqlarına, yəni müsəlman ölkəsi olmasa da bu münasibət ki, qız böyütmək daha çətindir. Əlbəttə çətindir. Razısınızmı? Bu gün də belədirmi? Yoxsa bəli. Çox çətindir. Həqiqəti söyləyir. Oğlan böyütmək də çətindir. Bu saat cavanlar arasında narkomaniya zad var, çox işlər, pis yollar var. Mən evlatlarımı daima qormuşam, daima kontrolda saxlamışam. Heç onların özləri də bilmir, onlar necə kontroldadılar. Hətta kiçik qardaşımı da kontrolda saxlamışam. Necə saxlayayım? Necə? Mən el olurdu ki, mənim qızımın padruqası flankəsdir. Onunla mən dost olurdum. Elə olurdu ki, münasibət yaradırdım. O qızım hara gedir, nə gedir, nə edir, hamısını mənə informasiya verirdi. Telefonla biz görüşmürdük də. Fikir verirsən necədir? Yəni, çox qorxurdum mən. Bilirsən nətəri, çox qorxurdum mən. Bakıda uşaq, qız böyütmək çətin şeydir. Həqiqətən çox qorxurdum ki, mən qızlarım o qədər axmaq adamlar var. Hər şeyə çəkə bilərlər, o oğlum var, narkoman olar, məlum, sigaret çəkər məni kimi, pis yollardan bir də sigaret çəkməkdir, mən də çəkirəm. Mənə deyirlər, niyə sigaret çəkirsən? Deyirəm, valla, mən bildiyimi sən bilsən, anaşa çəkərsən. Allah sizə olsun. Yəni, sizcə belə bir nəzarət olmalıdır, amma bugün... Yox, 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 mütləq olmalıdır. Qızın üzərində 21 yaşına qədər nəzarət tam kontrol, xüsusən 13-11 yaşında o həddi buluq dövr var. O zaman hormon başa vurdursa, o qız dədəsini də görmür anasını da. Onlar daima kontrolda, anası da daima onu başa salmalıdır hər şeyi. Onda ailə ailə olur. Mənim ailəmdə bir dənə belə səhv olsa, mən belə danışa bilərəm, mən Facebookda atamı yandırırlar. Mən ya qızımda, oğlumda, gəlində, ya yoldaşımda bir mənfi qüsur olsa. Danışmaq mümkün deyil. Amma bugün, Rəşid müəllim, internet dönəmidir və uşaqlar həddindən artıq vaxt keçirirdilər bu ekran qarşısında, kompüter qarşısında, iPhone-larda, mobillərdə və internet dəryadır və siz bilmirsiniz ki, onlar harada vaxt keçirirlər, nələri baxırlar, nələrə görürlər, onların zövqü necə formalaşır. Bu baxımdan siz necə hesab edirsiniz? Yəni, bu valideyn nəzarəti nədən ibarət olmalıdır? Siz bütün saatları oturub izləyə bilməzsiniz ki, uşaq hara girdi, nəyə baxdı? Siz düz deyirsiniz, amma o uşaq vaxtı, yəni orta məktəbdə oxuyanda uşağa nə iPhone almaq lazım deyil, nə telefon almaq lazım deyil, mənim nəvələrimdə də heç aslında yoxdur. Həqiqət söylüyorum. Və onlar biri iPhone almışdı, iPhone ilə yerə gizlətmişəm ki, heç bilmir haradadır. Nisə nədir bu? Bunlar nəyə baxmaq istəyirsən? Kompüterəm gə bax, nəyə deyirsən? Özü kontrolundan elmə, filan yeri, filan şeylər, filan şeylərə baxmaq istəyirəm. Sən azadlıq o sonra özü özünü başa düşəndən sonra hərə baxır baxsın o daha pis yola getməz. Mən eyni zamanda bu bahalı hədiyələr də soruşmaq istəyirəm sizdən. Yəni bu iPhone-lar, əli xüsusda Azərbaycanın gələnlərdən mən bunu hiss eləmişəm ki, yəni iPhone-un vətənində gəlib, məsəl üçün öz iPhone-unu ilə qürur duymaq. Mən belə başa düşürəm ki, Azərbaycanda buradan qat-qat görünür, daha bahadır. Amma siz dediniz ki, uşağa alınmamalıdır. Amma alanlar da çoxdur. Yəni arzukan məsələsi ki, heç boğazından da kəsib alanlar da çoxdur. Yəni, bu bizə ürəyə açıqlıqdır, həm də eyni zamanda, yəni, qonağa da olan, dosta da olan münasibətdə özünü büruzə verir. Yəni, qızıl xat hərdən keçir. Valla, mən deyəcəksin, sizin fikirləriniz keçmişdə qaldı. Xanım, bilirsən,
Uşağa iPhone'u, bak bu kompüteri öğret, ilm öğrensin. Oradan bir kitap okusun, oradan bir şey öğrensin. Bunlara yöneldiğinden. Ahmak şeylere yönelsen o uşak o padrugasında varsa ona diyecek, bu da buna diyecek, öğrenir. Bu olabilmez. Bilirsen, yaş dövrü var da insanın bir... Sen evvelce sevinç kanıtsınız mı? Yoksa müeyyen değişiklik var mı sizde? Elbette, vaxt ve elbette, bəli. Yer mekanında her şey değişir. Her şey değişir. Ay sağ ol, teşekkür ederim. Görürsün, ben de bir sual verdim size, siz de cevap verdim. Değişkendi. Ona göre müeyyen yaşa kadar kontrolda saklamak lazım şu an. Müeyyen yaştan sonra öz başa çıkacak ya bu ahmak şeydi bu. Nedir? Bilirsen iPhone'la fəxrilənlər de varsa, ben açıklayayım onu başka tarafta. Normal adam değil o. iPhone ne de? Sen bakına ne de iPhone'un var mı? Ben şekil çekeceğim veya da falan şeye bakacağım. Bak iyi demirəm bakma. Yaşlı adamlar, cavan adamlar da elime sarınsa daha yaxşıdır. Düz yol göstermek lazım. Mən bu sualı sizdən bir həkim kimi soruşacağım və tibb universitetində dərs deyən bir müəllim kimi də soruşacağım. Birisi, mən bəzən dəhşətə gəlirəm, oxuyuram xəbərlərdə ki, cavanlar özlərini necə formaya salırlar, liposaksiya deyirlər, liposaksiya mı? Cərrahiyyə üsuluna. Cavan-cavan qızlardan söhbət gedir 18-19 yaşında. Və mən dəhşətə gəlirəm ona görə ki, doğrudan mı bizim məktəblərimizdə, bizim institutlarımızda bu tədris olunmur, düzgün qidalanmaq barədə ki 18 sənin yaşın nə yaşdır ki sən bu yaşda formada olmaq üçün, arıq olmaq üçün bıçaq altına girməlisən. Doğrudanmı bu bizim məktəblərimizdə və tədris olunmalı deyilmi? Məsələn, kalorilər barədə, sən gündə nə qədər kalori yeməlisən, nələr yeməlisən. Mən cəmi bir dəfə Prezident İlham Əliyevin çıxışını xatırlayıram, belə bir çıxışı olmuşdu ki, nəyə görə bizim televiziya verilişləri yağlı yeməklərə hamısı həsr olunurdu. Çox adam buna gülürdü. Mənim isə çox xoşuma gəldi ki, bu çox gödür. Düz deyil. İlham Əliyev onu düz deyil. Çox yağlı yeməklər düz deyil onu tamamilə. Bilirsiniz, niyə belədir xanım? İnsanlar vaxtında evlatlarına düz tərbiyə, qidalanmanın mədəniyyəti var. Mən sizə deyirəm ki, çoxumuzun dişimiz vaxtından qabaq tökülür. Niyə tökülür? Mədəmiz ağrıyır. Niyə ağrıyır? Bax, normal olaraq çörəyi hər bir adam ən azı dişin sayı qədər 32 dəfə çeynəməlidir. Əti 47 dəfə çeynəməlidir. Amma biz bunları bilirik mi? Və bir dəfə o tərəfə acdı, gəldi, 10 dəfə. Qidalanma ən azı 45 dəqiqə ərzində qidalanmalıdır. Bu qayda qanun budur. Sana bir saat fasilə verilibsə, 15 dəqiqəsi əlini yeməkdir, yeməyini gətirməkdir. Bilirsən, bunlar lazımdır insanlara deyilməlidir. Bak, görürsünüz siz, bunu əgər bunu desələrdilər, bu insanlar bilsələrdi, uşaqları bilsəydi, çox gözəl olardı. Bunu məktəbdə deməlidirlər bəlkəm də. Deməlidir. Yəni sizcə tədris olunmalı deyil mi bu? Mən məsəl üçün Böyük Britaniyada yaşayanda orada xatırlayıram ki, dövlət proqramı var idi. Şişmanlıqdan, köçlükdən necə yaxa qurtarmaq? Yəni dövlətin proqramı idi ki, o məktəblərdə, institutlarda bu cür mühazirələr aparılması, informasiya yayılması ki, adi məsəl üçün normal çəkisi olan adam gündə 2000-dən çox kaloridən çox yeməsə o kökəlməyəcək. 2000 o kalori məsələsi hardasa bir orta, yəni sizin çəkiniz azdırsa ondan az, amma çoxdursa ondan çox. Amma bu kaloriləri heç olmasa bilmək, nə yiyirsiniz, proteinlər barədə məlumat olmaq. Yəni, qida barədə bu məlumatlar hardan aşılanmalıdır? Və nəyə görə vəziyyət o yerə gəlib çatıb ki, 18 yaşında qız uşaqları gedirlər, bıçaq altına girir, liposaksiya edirlər. Və bu eyni zamanda bizim təbliğ olunmaqdadır. Yəni, bax, liposaksiya etdi, gözəl oldu, nə bilim, təzə imic qazandı, yaxud informasiya agentliyi yazar. Baxın, cəsarət. Hansısa bir cəsarətli fotosesiya etdirsə ki, doğrudan çox biabırçaldı. Budur mu cəsarət? Əvvəlcədən qoymamaq lazımdır kökəlməyə. Bilirsən xanım necədir? Bir adam bir dəfə ki yiyir, bu mədə belə şeydir. Gedir, toya gedir biri, toyda o qədər yiyir ki, deməli Allah yaradıb ki, mədə 3 litr maye tutur.
Onun bir litri qidadır. Üçdən biri qida olmalıdır. Üçdən biri su olmalıdır. Üçdən biri hava olmalıdır. Havanın da yerinə, suyun da yerinə doldura doldur. Getdik, ya restorana mı getdik, ya toyda mı olduk? Hamısını yerinə, qidanı doldurduq. Amma bu mədə sallandı. Mədə qarmon kimidir. Onun əzərləri. O sallanır belə. Əgər o sayaz elədi, ona əlavə qıcıq olmasa, bir idman olmasa, bir masaj olmasa o əvvəlki vəziyyətdə qayda bilmir. Elə getdi bu qayda da yatdı, sabahdan o mədə sallandı. İndi bəyəqları 3 litr tuturdu, indi 4 litr tutur mədə. Onu doldurur və başlayır kökəlməyə. Mən bilirsən, bu orta məktəbin 8-ci sinifdə insan fiziologiyası var. Orada keçilir. Bu kalorilər də deyilməlidir. Bilmirəm, deyirlərmi, demirlərmi? Orada yazılmalıdır, hamısı var. Bir gündə elmlə məşğul olan nə qədər, hətta yaşdan asıl olaraq, kiloqramdan asıl olaraq, nə qədər enerji sərf olmalıdır. Hamısı onlar var, yazılır, pamoyu. Amma nə dərəcədə deyirlər, nə dərəcədə demirlər, onu bilmirəm. Biz bunun glamurlaşdırılmasına münasibiz. Yəni, haradasa bir ictimai qınaq olmalıdır. Biz eyni zamanda ölüm halları da çoxdur. Biz mütəmadi olaraq xəbərlərdən öyrənirik ki, ölüm halı bıçağın altından çıxmadı. Məsəl üçün, liposakşına görə gedənlər, yaxud qeysəriyyə əməliyyatı. Yəni, Allahın yaratdığı təbii yolla uşaq dünyaya gətirmək vəzindən gedir, özü üçün tarix müəyyən edir və bıçağın altından gedir və bu qədər ölüm halları da olar. Yəni, burada sizcə ictimai qınaq olmalıdırmı ki, yəni, bu doğru deyil. Nəyə görə siz öz həyatınızı təhlükəyə atırsa, nəyə görə bu yaşda, cavan yaşda sən liposakşına getməlisən? Bu baxımdan sizcə nədən ibarət olmalıdır bu qınaq? Bilirsən, əvvəlcədən o uşaq vaxtında kökəlirsə, bunun cavabdehi atası və anasıdır. Onu düzgün qidalandırmamaqdır. Hərəkətsizliyidir uşağın. Sonrası isə İnsanlar kökəlibsə, o bilir sənətləri, təzdənlən nə lazımdır ki, o pi bilir sənədir, nə qədər ziyandır onun bədəninə. O gərək heç əmələ gəlməsin. Əmələ gələndən sonra o çox çətindir onu. İndi bunu nə edirlər bu saat? Bilirsən, cərrahlar mədənin bir hissəsini tikirlər, bir hissəsini saxlayırlar. Balaca bir mədə ki, o boyda yesin. Arıqlandırmağın yolları var. Onu cərrahi əməliyyat apartana tanan belə şeylər eləyənə qədər vaxtında uşaqlara düzgün qidalanma, gənclərimizə düzgün qidalanma, qidalanma qaydaları, nələri yemə. Bir sutkada üç cür qida var. Zülaldır, yağdır, karbohidratdır. Bir sutkada zülal 120 qram olmalıdır. Bir sutka ərzində, yəni bir sutka ərzində sən 120 qram ət yeyə bilərsən. 70 qram yağ yeyə bilərsən. 400 qram çörək yeyə bilərsən. Bax, bu üç cür qida. Bax, bundan artıq yemək qanunu deyil. Bu da ən azı 3500 kilokalor enerji verir. Lap uşaq da olsa, o bərk hərəkətli olsa o kökəlməyəcəkdir. Bu həqiqətdir. İnsanı kökəldən hərəkətsizlikdir, ikincisi isə çoxlu yağlı qidaların yeyilməsidir. Çox ayıbdır bunlar. Bilirsən, necədir elitli xalq, nəyə deyirlər, və yaxud da sivil xalq, nəyə deyirlər? Kim çörəyi az qəbul edirsə, kim kartoşkanı az qəbul edirsə, o xalq sivil xalq. Bizdə ən çox çörək yeyilir, ən çox kartoşka yeyilir. Ona görə də tam sivil xalq ola bilmirik biz. Mən bayaqdan kalori-kaloridən sual verirəm, amma digər tərəfdən bizə sual verə bilərlər ki, yaxşı, biz haradan bilək nəyin kalorisi nə qədərdir? Məsəl üçün, biz Avropa ölkələrində bilirik ki, qanunlar qəbul olunub ki, bütün satılan məhsulların üzərində, qida məhsulların üzərində onların kalorisi mütləq şəkildə göstərilməlidir. Mən özüm Amerikada bunun şahidi olmaqdayım. Yəni, siz bir pizza hissə alırsınız, bir dənə balaca slice, onun üstündə yazılıb ki, bunun kalorisi əgər 1100-dürsə, sən fikirləşdin ki, mən gün ərzində
yarımcı 2000 kalori yeməliyəm. Bir dənə balaca pizza yemək üçün mən onun yarısından çoxunu yemiş oluram. Yəni bu kaloriləri hər yerdə böyük hərflərlə yazılmalıdır. Məsələn, qanunvericilikdə bu artıq elə böyük göstərilməlidir ki, adamlar onu görsünlər ki, mən bax bir dənə balaca bir stəkanı içməklə 500 kalori içmiş qəbul eləmiş oluram. Amma bunun əvəzinə mən 5 dəfə gedib yemək yeyə bilərəm. Yəni bizdə nəyə görə bu baş vermir? Yəni bu kalorilər barədə agah etmək cəmaatı, tələb etmək ki, bütün məhsulların üzərində bu böyük hərflərlə olsun, bütün mağazalarda, bütün qida satılan yerlərdə. Onu mən elə gəlir ki, deputat eləməlidir də, deputat qərar qəbul elə, deyilmi? Siz görürsünüzmü ümumiyyətlə ki, buna riayət edən var, göstərən var? Yəni, onlardan olsa əlbəttə ki, göstərməyəcək, amma öz malını satmaq istəyir və heç kəs bunu açıq üzərində göstərməyəcək ki, bu dondurmanın kalorisi 350-dir, onun satılmasını istəyir. Ona görə, xanım, bilirsən, hələ oraya gəlib çatmamışıq biz. Ona qədər çox şeylərimiz var, düzələsi çox şeylərimiz var. Həqiqət çox şeylərimiz var. O şeylər düzəlməlidir insanlarda. Qidalanma mədəniyyəti olmalıdır. Elə bilsən qidalanma mədəniyyəti var bizdə? Yoxdur xanım. Valla yoxdur. Mən acizə deyirəm, çörəyi 32 dəfə çeynəməliyik, çeynəmirik. Məsələn, əti bu qədər çeynəməliyik, çeynəmirik. Bir dəfə taxdıqsa çoxlu yeyirik. Və yaxud da insanlar elə bilsən hamı o deyilən kalorini qəbul edə bilirlər. Elə adamlar var, siz heç imkanı yoxdur onu bir o qədər kalori demək. Olsa daha yaxşıdır. Mən çox arzu edərdim ki, hər bir qidanın üstündə onun kalorisi olmalıdır. Məsəl üçün, 1 qram spirt 7 kilo kalori enerji verir. 1 qram spirt. Və tərkibi, yəni göstərmək ki, bütün o qarışdırılan ingredientlər nədən ibarətdir, siz nə qəbul etməkdəsiniz, nə yeməkdəsiniz? Onu eləməzlər. Çünki o ingredientlər elədir ki, bilirsən, ən çox onların içərisində, mən görürəm, pipçadır, nədir onun adı? Nədir o yeyilən şeyin adı? Pizza dediniz? Pipça deyirlər, nə deyirlər, mən başım çıxmıram. Ətdir də balaca bir ət. Sapılcaya qoyun kimi ət böyüyür, yekə bir şey olur. Deməli, bu polimerdir də, bu ət deyil. Bunu xaricdən bizə sırıqlar da, biz eləməmişik ki bunu. Biz gərək özümüzü qoruyaq, onlar xaricdən bizə nəsə verirlər, bizdə onu yeriyyək, bizdə də çox şeylər var. Mən yadımdadır, mən sizə açıq deyim, tələb olanda bizim rəhmətli bir Əbülfəz müəllim vardı, yenə dərs deyirdi. Deməli, Sovet dövründə Şveçariyadan bir Şveçar qızat buraxmışdılar, Britva. Sonra kapılmadı. Sən demə, bu Şveçariyada buraxılan Britvə beləcə bir kiçicik bir maddə vururlarmış. Bu da üzüm qırxanda, adına razılı idiydi o, belə üzüm qırxanda kəsirdir. Kəsdilsə o maddə gedirdi. O maddə qara ciyəri çürüdürdü, məhv edirdi. Bir ilin ərzində qara ciyəri məhv edirdi o. Onun üstündə Sovet dövləti onu bildi, o firmanı tamamilə ləğv elədilər, bankrot oldu, nə qədər pul təzminat aldı o firmadan SSR-i. O vaxtı hamısı kapitalist idi, SSR-i bizə sosializ idi. Ona görə hər cür diversiyalar, hər cür şeylər var idi. İndi də bilirsən, xaricdən bizə hər şeyi verirlər. Hər şeyi gətirirlər. Amma tərkibi nədir? Və bizdə olanlar nədir? Bilirsən, ən çox onun tərkibinə qatılan çox bir şeylərdir. Mən qəbul edəmirəm onu. Uzun müddət saxlamaq üçün onu pis qidalarla, pis maddələr qatır, zəhərli və insan orqanizmi çox ziyan verən bir maddələrdir. Çox sağ olun, minnətdaram sizə. Mən bu söhbətimiz üçün, Rəşid müəllim mənim üçün gözlənilməz oldu və hətta məndə hələ ki səhər... Mən sizi tanıyırdım, amma sizin mən tanıdığınızı inanmırdım ki. Mən də əksinə, mən də əksinə.
Yo, ben sizi tanıyordum ama sizin ben tanıdığınıza inanmırdım Hagi Derin. Bəli, Ben mən de də sizi teşekkür tanıyırdım və çox sağ olun. Belə bir ekspromt söhbət alındı. Doğrusu mən biləndə ki, sizinlə söhbət etmək imkanı var. Bizdə hələ səhərdir, mən təzə ayılmışdım. Mən heç bilmirəm, mənim suallarım Aa. Ah, ne olmuşuz size sonra suallarım gitti. ne derecede mantıklı oldu olmadı. Ama ki, mən Sağ üçün olun, çok maraqlıdır teşekkür. sizinlə söhbət etmək və mən ümid Sağ edirəm olun, ki, biz bunu teşekkür. gələcəkdə davam elətdirəcəyik. Çox sağ olun, Sağ olun, minnətdaram sizə. teşekkür. Sağ olun. Sağ olun, teşekkür.